Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hazırda səhhətim yaxşıdır. Müalicəm də davam edir. Biri az xəbər verir ki, bu sözləri Baku Vesi açıqlamasında xalq artisti Afaq Bəşir qızı deyib. Aktrisa yeriyəcəyi günü səbirsizliklə gözlədiyini bildirib. Əvvəl yeni başlayanda xəstəxanaya gedib gəlirdim. Amma daha sonra müalicəyə evdə davam etdim. İnanıram ki, yeriyəcəm. 5 ay 5 gün kimi gözləyirəm. Qeyd edək ki, xalq artistinin dizlərində sümük yeyilməsi var. Bir müddət əvvəl o dizindən əməliyyat olunub və aktrisaya kök hüceyri köçürülüb.